Hoş gördük hər birinizi, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV efirdədir. Aslında bu mövzu haqqında danışmaq bəlkə də lazım deyildi. Çünki atalarımızın bir misalı var. Edilən yaxşılıq heç vaxt deyilməz. Amma ölkəmizdə ictimai-siyasi konyunktura elə bir vəziyyətdədir ki, mütləq bu barədə danışmalıyıq. Bilirsiniz ki, Azərbaycanda mart ayının 14-dən etibarən karantin rejimi tətbiq olundu. Koronavirus pandemiyası ilə mübarizədə Azərbaycan hökuməti ortaya güclü iradə qoydu və xalqı da səfərbər etdi ki, bu bəladan az itkilərlə xilas olaq. Belə bir məqamda əlbəttə ki, bütün məsuliyyət təkcə dövlətin üzərinə düşmürdü. Dövlət əslində xalq qarşısında və eyni zamanda dövlətin elə özü qarşısında olan məsuliyyəti var idi. Qorumaq, müdafiə etmək. Bunu edirdi. Amma digər tərəfdən, bu ölkənin cəmiyyətini təşkil edən ayrı-ayrı insanlar, təbəqələr, ziyalılar, hətta ictimai-siyasi həyatda təmsilçilik həyata keçirən siyasi partiyalar, qeyri-hökumət təşkilatları, kütləvi informasiya vasitələri və hər birinin ayrı-ayrıqda məsuliyyəti var idi və yenə yetirməli idi. Əlbəttə ki, digər məqamlara toxunmayacağım, mən yalnız sırf siyasi partiyalardan danışacağım. Prezidentin çağırışına cavab verən təkcə partiya Yeni Azərbaycan Partiyası oldu. Söhbət burada Yeni Azərbaycan Partiyasının sədrinin Prezident İlham Əliyev olmasından getmir. Burada söhbət Yeni Azərbaycan Partiyasının hakim partiya olmasından getmir. Burada söhbət xalqımızdan gedir, xalqımızın gələcəyindən gedir. Yeni Azərbaycan Partiyasının fəalları mart ayının 19-undan 20-sindən başlayaraq aksiya start verdilər. Partiya səviyyəsində Sağlamlığımız Milli Həmrəyliyimizdədir adlı sosial kampaniya start verildi. Yapın gəncləri digər siyasi partiyaların gəncləri kimi düşünərdi ki, bayramdır, oturum evdə istirahətimi eləyim. Xüsusilə də karantin rejimidir, nə vecimədir, hansı yaşlı evində öldü, hansı ahıl harda yıxıldı qaldı, hansı kimsəsiz təminatı olmayan insanlar evində acından öldü və yaxud da ki, tapmağa çörəyi olmadı, çölə bayra çıxa bilmədi. Nə vecimədir, istirahət edin. Amma yox, Yeni Azərbaycan Partiyasının fəalları, gəncləri, könüllüləri belə demədilər. Onlar mart ayın 20-sindən bu günə qədər ahıllara, tənhalara, az təminatlara yardım edirlər, köməklik göstərirlər, sosial xidmət göstərirlər. Telefondan, sosial şəbəkələrdən, maillardan daxil olan müraciətlərə anında reaksiya verirlər. Birbaşa ünvana gedirlər. Bazarlıqsa bazarlıq edirlər. Sosial xidmətsə sosial xidmət göstərirlər. Həmin o yaşlıların, ahılların zibilini atırlar, evini yığışdırırlar, dərmanını alırlar, bazarlığını edirlər. Bunu Yeni Azərbaycan Partiyasının könülləri elirlər. Və bu yaxşılığı heç də kiminsə başına vurmaq üçün demirik. Bunu nə üçün deyirik? Özünü ana müxalifət hesab edənlər, hər gün hökumətə ləkə yaxmağa başlayanlar, ləkə yaxma kampaniyası həyata keçirənlər, ağız dolusu vətənpərvərlikdən danışanlar, xüsusilə də Əli Kəlminin özü, onun o trolları, Real Partiyası, Müsavat Partiyası və başqaları, haradadır sizin gəncləriniz? Niyə çıxıb bir yaşlılarla maraqlanmırlar? Elə ki, bütün günü sosial şəbəkələrdə oturub, hökumət əleyhinə rəy yazmaqla məşğuldularmı? Yəni, budur mu bunların vətənpərvərliyi? Bəs niyə Əli Kərimlin partiyası, milli şuracılar, müsavatçılar çölə çıxıb bir yaşlıya xidmət göstərmirlər? Bax, buradan bilinir ki, kim bu xalqı sevir, kim bu xalqın xidmətindədir, kim bu xalqın düşmənidir. Əli Kərimli, Arif Hacılı, onların müsavat, Azərbaycan Xalq Cəbhəsi Partiyası kimi tör töküntüləri, milli şuracılar, realçılar, onların başında duran İlqar Məmmədov, Natiq Cəfərli, elə
seçki vaxtı meymunluq eləyən Rəbiyə Məmmədova, Bəxtiyar Hacıyev, Vəfa Nağıyeva, haradasınız? İlkim Rüstəmzadə, harada gizlənmirsiniz? Hansı donun, hansı bəyin bığının altında gizlənmirsiniz? Çıxın insanlara xidmət göstərin. Çıxın insanların xidmətində olun. Axı siz özünüzü ictimai, siyasi xadim hesab edirsiniz. Bütün günü sosial şəbəkələrdə yazırsınız ki, yap nə edir bu xalq üçün, hökumət nə edir bu xalq üçün? Xalqın hökumət xidmətində olan elə hökumətdir, Yeni Azərbaycan Partiyasıdır da. Bütün gün sosial şəbəkələrdə yayılan bütün videolar, şəkillər, xeyriyyə aksiyaları, bütün bunlar nədir bəs? Birini də siz edin də. Etmirsiniz və etməyəcəksiniz də. Biz bilirik ki, sizin məqsədiniz xalqa xidmət deyil. Sizin məqsədiniz xalqın ağır sosial problemlərini qaldırıb onun üzərindən pul qazanmaqdır. Bu başda elə Əli Kərimli, başda elə Arif Acılı, cəbhəçilər, müsavatçılar və digər trollar bura aiddir. Yanlış informasiyalar yayıb insanların beynini qarışdırmağa ehtiyac yoxdur. Əgər özünüzdə təpər, milli ruh, vətənpərvərlik görürsünüzsə, çıxın küçələrə cəmatı xidmət göstərin. Mən demirəm karantin rejimini pozun. İstənilən halda sosial xidmət göstərəcəksinizsə, elektron qaydada icazənizi ala bilərsiniz. Yetər ki, bu sizin içərinizdən gələn bir xeyriyyəçilik olsun. Düşmənçilik yox. Əziz xalqımız da görsün ki, bu çətin günlərdə onun yanında olan kim oldu, onun qarşısında olub düşmən olan kim oldu. Bir daha qeyd etmək istəyirəm sonda. Biz koronavirusa yoluxsaq da, xəstəliyə tutulsaq da, karantinə alınsaq da, bizim kimi Yeni Azərbaycan Partiyasının könüllüləri, gəncləri, fəalları bu işi davam etdirəcək. Ta ki bu bəla xalqımızın başından gedənə qədər. Bir daha qiymət verməyi elə xalqımızın özünə buraxıram. Sağ olun dostlar, hələlik. Əli Kərimlidən bu millətə kömək olmadı, kül onun başına oldu. Elə İlham Əliyev yaxşı.